vaso sul latte. Nell'aria fumo delle candele, te congelo se rosse come mele. A filtro contro la gelosia, hanno ragetta per l'allegria. Legge il destino, ma nelle stelle, e poi ti dice solo cose belle. Teşekkürler DJ Orhan. Necese? Her birinizi salamlayıram. Hoş gördük. Ve hafta sonu yeniden biz sizinleyik. Ve qonaqlarımı təqdim eləmək istəyirəm. Çünki bir-birindən çox gözəl mahnılar, evdə qaldıqca yeni-yeni işlər görüblər, o işləri bizə təqdim eləmək istəyirlər. Eyni zamanda bizim vasitəmizdən sizə təqdim eləmək istəyirlər. Beləliklə ilk qonağımı dəvət eləmək istəyirəm. Çox dəyər verdiyim bir dostum. Bugün onu evdən çıxartmışıq. Və studiyamıza dəvət eləmək istəyirik. Hazırsan? Elə isə Rəvan Qarayev. Xoş gördük. Necəsən Rəvan? Çox sağ olun. Bütün tamaşaçıları salamlayıram. Dəvətə görə çox sağ olun. Elə bil ki, evdə uzun müddət qalmasan, belə rəngi rufun dəyişir. Kökəlmişəm, hə? Yox. Belə rəngin açılıb. Rəngim. Hə. Bəlkə istirahat eləmişsən. Vaxtı-vaxtında yatırım. Vaxtı-vaxtında yeməyimi yiyirəm. Yəni, işlər yoxdur deyəni, evdəyəm də. Evdə olanda hər şey vaxtı-vaxtında olmur. Səndə bu lirik mahnılar çox gözəl və fərqli alınır. Onu qeyd eləmək istəyirəm. Yəni, çünki dəfələrlə neçə lirik mahnılar dinləmişəm, hər zaman. Bilməm, bu nədən ilə gəlir? Çox içdən gəlir. Bilirsiniz, ilk öncə, bir neçə il bundan əvvəl tam başqa mahnılar ifa edirdim. 4-5 ildir ki, lirik musiqilər oxuyuram. Mən onsuz da həmişə demişəm ki, biz, aydın məsələdir ki, bütün ifaçılar elçənliyində olanda ritmik musiqiləri, eyni mahnıları toyda hamı oxuyur. Amma sadəcə olaraq mən düşünürəm, hər bir ifaçının öz yolu olmalıdır. Əgər öz yolu tapırsansa, sən sevilirsən. Bir neçə il bundan əvvəl çox popülər bir ifaçıdan, yəni adını da çəkə bilərəm, Respublikamızın Əməkdar Artisti Könül Kərimovaya sual verdim ki, Könül xanım, tanınmaq üçün, sevilmək üçün nə etmək lazımdır? Dedi, sənə bir balaca yol deyəcəm, özün olmalısın. Yəni, heç kimi, belə deyək də... Təqlid etmədən, heç kimi bənzəmək istəmədən. Heç kimi bənzəmək istəmədən. Baxırsan, təzə ifaçılar çıxıb, kiminsə yolunu oxuyurlar, artıq, belə deyək də, mən onun orijinalına qulaq asıram. Yəni, ehtiyac yoxdur ki, mən sənə bir daha o oxudum. Elə olur ki, heç papaya bənzəmək istəyəsən. Ümumi oxu janrı, səs, tembr, tonalist oxuyur, var. Çalarlar var. Amma sadəcə olaraq elə mahnılar var ki, orada mahnıları başqa cür oxumalısan. Mənim özümün şəxsi səs yazma studiyam var və öz kompüterimdə 125 mahnı var ki, hansını keçir, mən ifa eləməmişəm. Yəni, özümü orada görmürəm, bilirsiniz? Yəni, o demək deyil ki, lirika oldu, mən götürdüm, bunu oxudum. Yoxlayıram, 3 gün, 4 gün, 5 gün. Bu məndə alınırsa oxuyacam, alınmayacaqsa oxumayacam. Və bir maraqlı an odur ki, mənim özümün sevmədiyi mahnılar sevilir, başa düşürsünüz. Yəni, hansın ki, özüm sevirəm, ona qulaq asmırlar. Hansın ki, deyirəm, bunu da oxuyayım da. Qoy, bunu oxuyayım. Məsələn, sənə məktub yazıram. O mahnıya mənim elə böyük bir, yəni, gözləmirdim ki. Çox gözəl bir mahnı. Bir gecənin içində təqdim olundu mahnı mənə. Dedim ki, bunu oxumayaq. Hətta sonradan bildiyim qədəri ilə başqa bir müğənilər ona cavab olaraq da mahnı yazdılar. Mahnı yazdılar, bilmirəm. Bir xanım oxumuşdu, bilmirəm. Mənə məktub yazırsan, nə yazırsan. Amma elə mahnılar var ki, mən onu oxuyandan sonra götürüb oxumuşam və çox sevilir. Məsələn, doğrudan mı qocalıram? Çox maraqlıdır ki, bunu hər bir yaşda sevirlər. Mən harasa dəvət alanda, baxırsan ki, 20 yaşı var, deyir, mən üçün doğrudan mı qocalıram oxu? Deyirəm, sən cavansan elə. Bunu cavanlar da sevir. İlk ən sevilən mahnılarımdan biri olub, kimlər bilir nələr çəkdim, ömrüm boyu səni sevdiyim, tək səninəm, sonra gəlib tənhayam. Yəni, demək olar ki, son həqiqətən də 4-5 ildə lirik mahnılarla həqiqətən də çox sevdim. Deyərdim ki, hər ilə bir mahnı. Həqiqətən. Və çalışmaq lazım. Bu da bir cismətdir. Bənzəməm mən, mən bir dənə bunu bilirəm. Və aranjmanlar yaxşı olmalıdır, mahnının pisi. Aranjman, bəli, çox böyük bir rol oynayır. Baxırsan ki, özü gedir, hansısa bir ifaçı da örgənir, öz aranjman ilə bu alınmaz. Elə isə mən başqa qonaqlarım da var. Mən onları da dəvət edəyim. Görək, onlar da orijinal olaraq özlərini mi belə deyərək bir sima olaraq tanıtmaq istəyirlər? Yoxsa kiməsə bənzədiklərinə və yaxud da bənzətmək istəyərək reklam olmaq istəyirlər? Ola bilər.
Öyle değil mi? Öyleyse iki qonağımı elə mən bir yerdə dəvət edəcəm. Bu gözəl xanımımız var və hansı ki elə bizim də proqramımızda olub. Taç Tovuzlu və Tural Sədalı. Əhmət olmasa Tural, istəyirəm siz əyləşin. Xanıma söz verək, xanım biri ifa eləsin. Necəsiz? Sağ olun, çox sağ olun. Salamlayıram sizləri, tamaşaçılarımızı, qonağımızı salamlayıram. Mən səni qucaqlayıb öpə bilmirəm, çünki məsafə saxlamaq lazımdır. Mən ona demişdim, ölüm ayırar ayırsa bizi tək. Mən ona demişdim, geçsən bu eşqin üstündən xəçək. Mən ona demişdim, dəli olub havalanıb gülə bilərsən. Mən ona demişdim, mənsiz qalsan axı ölə bilərsən. Çox dedim mən sənə, eşitmədin ki, vurdun sözlərimi qulaq ardına. Bu sevgi seriyalı bitmək üzrədir, gəl otur son dəfə baxa qardına. Sonunda nə olacaq, kim gülür, kim dolacaq, göstərər həyat, günlər ötəcək, sənsiz keçəcək hər bir an, hər saat. Buyur. Bu kimin mahnısıdır?
Bu Ruslan Səmərov, Fuad İbrahimov. Səhətli çox tanış gəlir, çox. Sağ olsun. İfa eləyəndə diqqətimi bir şey cəlb elədi. Yəni, ümumiyyətlə, müğənni, biz artıq Rəvanla bunun söhbətini etdik, yəni başlayan kimi. Müğənni ya özü olmalıdır, ya reklama görə kimlənsə nəyisə bənzətməlidir. Amma Tural Sədalı adını götürmüşsən üzərvə. Mən üç dövüzümdən səsim var, istedadım var. Əslində, Sədalı səsli deməkdir də. Yəni, səsinizə bu qədər güvənirsiniz. Bəli, bəli. Yəni, bu günləri Tina Turner burada olsa, sizə əhsən deyər. Və bir qonağımız var. Mən o qonağımı dəvət eləmək istəyirəm. Sevə-sevə dəvət eləmək istəyirəm. Çünki elə bu yaxınlarda yenidən mənim qonağım olmuşdu. Çox maraqlı söhbətləri var idi. Deməli, Modern Estetik Mərkəzinin rəhbərim, Sahibkar Qadınlar Asosiasiyasının daimi üzvü, Alışıv Media Qrupunun direktoru Alışıva Gülnar xanım. Hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Buyurun, bax, elə ötən dəfə əyləşdiyiniz yerdə əyləşin. Mən elə gəlir ki, bu yer sizə uğur gətirmişdir. Bəli. Hər birini salamlayıram. Xoş gördük. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Təşəkkür edirəm. Bu günlərdə mən özüm də bir, belə deyək də, evdə oturduğum müddətdə bir maska eləmək istəyirdim. Online axtardım ki, hansı, belə deyək, hansı bir kosmetoloqa müraciət eləyə bilərəm ki, online mənə yardımcı olsun. Online sistemindən siz də istifadə edirsiniz? Online sistemindən bəli istifadə olunur. Lakin bir o qədər də yəni, professional prosedurlar heç biri online qismində yəni, öz nəticəsini, effektini verməməkdə olduğu üçün bu xanımlarımızı o qədər də qane etmir. Mən bildiyim qədər əsasən saçla əlaqədar sizdə indi daha çox belə də müraciətlər olur. Bəli, çox gözəl bir mövzuya toxundunuz. Çünki saç tökülməsi hal-hazırda çox aktual bir mövzudur. Həm xanımlarımızda, həm bəylərimizdə özünü göstərməkdədir. Çox yaxşı PRP proseduru həyata keçirilir. Çünki özündən özünə köçürmə proseduru olduğu üçün, heç bir yad cisimlə müdaxilə olunmadığı üçün, heç bir zərəri olmadığı üçün çox gözəl nəticələr əldə etmək olar. PRP proseduru pasiyentin öz qanından götürülərək sentrifuqada qanın plazması ayrılır və saç diblərinə yenidən köçürülür. Prosedur 2 həftədən bir olmaq şərti ilə 5-7 seans olarsa, gələn pasiyent nəticəni çox gözəl görəcəkdir. Mən elə bu arada elə isə sizin əlaqə nömrələrinizi demək istəyirəm, amma ondan öncə Gülnar xanım haqqında, yəni Modern Estetik Mərkəzinin rəhbəridir Gülnar xanım. Modern Estetik Mərkəzində bütün kosmetoloji prosedurlar aparılır. Həmçinin burada fitness mərkəzi də fəaliyyət göstərir. Yəni, fitnessə marağı olan xanımlar bugün nə gözəl ki, çoxdur. Lazer xidmətləri təbii ki, var, yüksək səviyyədədir və ən əsası, ötən proqramımızda da biz bir geniş danışmışdıq bu haqda, əməliyyatsız üz gərilmə aparatı var buradakı, hansı ki, xanımların problemlərini kəsiksiz, qansız, ağrısız aradan qaldıra bilir və bununla əlaqədar da müraciət eləmək istəsəz, 055-224-7411-ə əlaqə saxlaya bilərsiniz Gülnar xanımdan və sizə lazımı olan məlumatları, yəni daha geniş məlumatları təqdim eləyə bilər. İnstagram səhifəsindən də bütün işlərə baxa bilərsiniz. Bu, Modern Estetik Alışıva Gülnar. Yəni, bu səhifələrdən də siz yetərincə məlumatlana bilərsiniz. Dünyada miqrek xəstəliyini müalicə edən yeganə həkim, zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd, Priomium Klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyanın Beynəlxalq OISKA təşkilatının üzvüdür.
Hoş gördük sevimli izleyicilerimiz. Bugün yine size təbii sorularına müalicə haqqında məlumat verəcəm. İnsanları en çok narahat edilen baş ağrısıdır, migren xəstəliyidir ve bir növ hələli onun müalicəsi dünyada yoxdur. Yalnız müalicəsi bizdədir. Bizdə de ona göre ki, biz onun təbii sorularına müalicə edirik. Yani ağrı ile müalicə orada çok öndədir. Qurbağa, təbii bitkilər ve diğer vasitelerden istifadə etməklə biz onun müalicəsində çok güzel effektimiz var. Nəticələr alırıq. Migrenin de növləri var. Onun boyun formasında ağrı boyundan gəlir, qalxır. Gözə vurur. Bir tərəfli bəzən yerini dəyişir. İlk dövrlərdə ürək bulanma şəklində özünü göstərə bilər. Və yaxud da kusma şəklində ola bilər. Bunlar olmaya da bilər yüngül formada. Və eyni zamanda gicgahdan tutub gözə vura bilər şiddətli ağrılar. Və yaxud da ki, alında ağrılar olub gözə vura bilər. Yaxud da ki, burunda birdən nəfəsin tutulması ola bilər. Və auralı migrendə isə şığa, səsə çox həssas olur bu xəstələr. Premium klinikasının təbii sularının müalicə mərkəzində bizə müraciət edə bilərsiniz. Və bundan başqa təbii ki, biz zob xəstəliyinin müalicəsində də geniş şəkildə qurbağa ilə müalicədən istifadə edirik. Qurbağa ilə müalicə möhtəşəmdir. Zobun bütün növ xəstəliklərində qurbağa ilə müalicə, arı ilə müalicə, zəli ilə müalicə və bitkilərlə məlhəmlə ilə müalicə çox gözəl effekt verir. Gün insanlarımızı narahat edən xəstəliklərdən biri qəbizlikdir. Qəbizlik böyük bir bəladır. Körpə uşaqlarda xüsusilə bağırsaq genişlənməsi verir. Son nəticədə bağırsaqların peristaltikası yavaşlayır, genişlənir və qalan o yığıntı onların əsəbini pozur, bədəni qanını zəhərləyir, sinir sistemini zəhərləyir. Keçən qəbizlikdə keçən hər bir gün bir addım xərçəng xəstəliyinə doğru yaxınlaşdırır bizi. Ona görə də mütləq mədə bağırsaq sistemi normal işləməlidir. Çünki qəbul etdiyimiz qidalar, vitaminlər, minerallar, yağlar, karbohidratlar, zülallar hamısı bağırsaqdan, mədə bağırsaqdan sorulur. Ona görə də qəbizin də müalicəsində mütləq araşdırmaq lazım ki, orada disbakterioz var, qurt xəstəliyi var, ya ödünən əlaqədərdir. Və onun da müalicəsində təbii ki, biz fönüks bitkisinin çiçəyinin dəmləməsindən istifadə edirik, köpü götürür, qəbizləri oradan qaldırır və təbii ki, eyni zamanda zəncəfil, nanə və limon dəmləməsindən də çox və bal qarışdırır üzərinə çox gözəl effekt verir. Qurt xəstəlikləri çox geniş yayılmışdır. Qurt xəstəliklərinin müalicəsində də müxtəlif məlhəmlərimizdən və təbii bitkilərdən geniş şəkildə istifadə edirik. Qurt xəstəliklərinin bütün növlərində, istər askari də qurt olsun, entrebioz olsun və lentivari kəpənək qurt olsun, onların müalicəsində geniş şəkildə biz təbii sulardan istifadə edirik. Və eyni zamanda təbii ki, onlar əsəb sistemini pozur. Əsəb sisteminin müalicəsində də ümumiyyət dəmləməsindən çox geniş şəkildə istifadə edirik. Mədə yarası, eroziya, gastrit və çöp bu müalicəsində də 7 lialoy bitkisi, çapıqotu və bal dəmləməsindən istifadə edirik. Qan azlığının müalicəsində isə çiçək tozu, bal və arı südü qarışığından istifadə edirik. Qanın bugün qan azlığı təbii ki, son nəticədə başa gedən qanın miqdarı azalır və gemoqlobin azaldığı üçün oksigen azalır. Son nəticədə gətirib oksigen aclığına, baş ağrısına gətirib çıxara bilər. Və varikoz damar xəstəliyində müxtəlif də arı məhsullarının geniş şəkildə istifadə edirik. Sülə babasıl xəstəliyində müalicəsində belə bir məlhəmimiz var. Çox gözəl effekt verir və oynaq xəstələrinin müalicəsində də yenə də biz geniş şəkildə bir artıq sınaqdan çıxmış bir məlhəmimiz var. Eyni zamanda osteoxondroz və oynaq xəstələrinin müalicəsində də belə bir arı məhsulumuz var. Ondan geniş şəkildə istifadə edirik. Və təbii ki, arı südü kreminin də üzdə olan qırışları götürmək üçün, ləkələri götürmək üçün arı südü kreminin istifadə edirik. Bir gün qrip yayılıb, infeksiyon xəstəliklər, onda da biz təbii ki, tam təbii arı məhsul olan propolisdən vərəm dəmləməsində geniş istifadə edirik və arı südü də çox gözəl effekt verir orqanizm möhkəmlənməsində. Və sonda təbii ki, deyirəm ki, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Tezliklə görüşmək müdürlə ayrılırıq. Sağ olun. Sədalı sizə qayıtmaq istəyirəm.
İfanız, mahnın sözleri musiqisi özünüzü aid idi. Bəli, bu mahnın Türkan xanım da oxuyub, yəni sözləri mənimdir. Türkan xanım bu canım mənim mahnısı da vardı. O da Şəbnəm xanımın oxuduqları. Hələ ki, mən yazıram. Evdə qalım, yazıram. Bu karantin günləri evdə necə keçirdiniz? Ancaq mahnı yazıram. Mahnı yazırsınız? Bu səhvkidə mahnılar yazırsınız? Yox, başqa janrlarda yazıram. İnşallah yaxınlarda karantin qutarandan sonra bir çox müğənnilər ifa eləyər. Aytaç xanıma da yazmışıq bir mahnı. Aytaç xanım, siz də yəni bu səbkidə mi mahnıdır, yoxsa biraz fərqlidir? Çox gözəl mahnıdır. İnşallah karantin bitəndən sonra kliplə təqdim edəcəm. Gəlib burada da bu inşallah gözləyəcəyik. Bu karantin dövründə siz nə işlə daha çox məşğul olurdunuz? İstirahət? Yox. İstirahət özüm üçün evdə. Gözəlliyimə baxmışam. Görürsünüz, Aytaş xanım, siz, Gülnar xanım sizdiydi Aytaş xanım yəni. Siz, Aytaş daha xanım onsuz özündən gözəldir, lakin əlavələr təbii ki olunmalıdır. Mahnı var ki, hadisələrə də yazılır. Qəmli mahnılarda təqdim olunub və hansısa bir ad günlərinə yazılan mahnılarda olub. Sadəcə olaraq son zamanlar mən indi burada, mənim repertuarımda var. Bir gün evdə oturmuşdum, qısaca danışacağım. Mənə zəng gəldi və dedilər ki, bir mahnı var, onu siz oxumalısınız. Bir-iki gün çəkdi. Dedim, bir çəkilişlərim var, bitirim, oxuyacağım mütləq. Sonra mənə vurguladılar ki, o mahnı nəyə aiddir. Deməli, Rusiyada, Perm şəhərində cavan bir oğlan var. Adı Musadır. 23 yaşı var. 23. Bu mahnı kim tərəfindən təqdim olundu? Gülnar xanım tərəfindən. Bəli. Siz o hadisə ilə əlaqədar olan mahnı. Hadisə ilə əlaqədar olan bir mahnıdır. Bilirsiniz, indi yəqin ki, onlar da oturub fikirləşib kim oxuya bilər. Yəni, çox sağ olsunlar ki, mənə etimad elədilər. Mən də düşünürəm ki, bu etimadı doğrultdum. Gözəl bir mahnı ifa etdik. Mahnının kamanları Türkiyədə ifa olundu. Sözləri çox təsirlidir. Sözləri, həddindən artıq təsirli bir sözləri var. Allah qəni-qəni rəhmət eləsin. Qalanın indi Gülnar xanım bir balaca açıqlama verə bilər. Mən istəyərdim Gülnar xanım biraz açıqlama verəsiniz, çünki mənim üçün də maraqlıdır. Açığı, yəni, təəssüflər olsun ki, biz bugün Musanın toyu haqqında danışmalıydıq. Rəvan toyunda iştirak eləməliydi, Rəvan bəy toyunda iştirak eləyərək. Biz onu Perimdə oxumalıydıq. Perimdə, yəni ona böyük bir məclis qurulmalıdır. Ancaq çox təəssüflər olsun ki, biz bugün onun həyatdan köçməsi haqqında danışırıq və mahnı onun üçün ifa olunur. Mən efir vasitəsilə Zahid əmiyə, Mahirə xalaya başsağlığı verirəm. Allah rəhmət eləsin deyirəm. Allah qəni qəni rəhmət eləsin. Mən bunların hamısını Musanın toyu üçün, o mənim bir qardaşım sayılırdı. Yəni, sözlərin ifadə eləyə bilmirəm təbii ki. Qardaşımın adından, öz adımdan, valideynlərimin adından hər zaman onların yanındayıq, onlara dəstəyik. Gedəni geri qaytarmaq olmur. Təbii. Amma mən elə gəlir ki, biz də təbii ki, başsağlığı veririk ailəsinə və demək istəyirəm ki, bu da bir şeydir ki, ən azı bu mahnı onlara bir təsəllidir. Təsəlli hətta ürəklərində yaşayır. Hər zaman Musa hamımızın ürəyimizdə yaşayır. Və indi mənə rejissorumuz qeyd elədi ki, bir sujetimiz var ondan əlaqədar. Mən çox istəyərdim ki, bu sujetimizi izləyək. Sonra yəqin ki, xahiş eləsəm, ifa edərsəm mahnını. Oxuyaq, ifa edərik. Elə isə bir dənə sujetimizi izləyək ondan sonra. 1997-ci il, 10 oktyabr, Rusiyanın Perm şəhəri. Məhz bu tarixdə Musa adlı bir körpə dünyaya gəldi. Onun dünyaya gəlişi ilə sanki bir işıq da gəldi. Musa böyüdükcə atası Zahid ona baxıb qürurlanırdı. O, həyatın pillələrini addımlayarkən dolğun, zəhmətkeş bir gənc formalaşırdı. Lakin qəfildən gələn bir dəhşətli qəza hər şeyi yarımçıq qoydu. Yarın qalmış arzuları sanki Musanı səsləyirdi. O, həyatın 23-cü baharını yaşayarkən xəbərsiz idi, bu onun son baharıdır deyə. Daim üzü gülən, hər bir çətinlikdə gülərək başa çıxan Musamızın son baharı. Atanın, ananın gözünün ilki, bacısının tək qardaşı, arxa dayağı. Hamıya kömək əl uzadan, dərdini dərd bilib,
dərdlərə şərik olan, halına yanan Musanın son nəfəsində dərdinə heç kim şərik olub yardım edə bilmədi. Bu, onun taleyiydi. Dostları onun haqqında belə deyir. Biz hələ də onun yoxluğuna inana bilmirik. Hər addımı sanki gözümüzün önündədir. Gülüşü, səsi, zarafatları, bütün bunları dostu Nurəddin xatırlayır. Dostları hələ də onun yoxluğuna inana bilmirlər. Dostu Nurəddin xatirələrində belə qeyd eləyir. Hələ də mənə elə gəlir ki, o bizim yanımızdadır. Çünki onun hər addımını, gülüşünü, səsini, zarafatları hələ də mənim qulaqlarımdadır. Mən bu acı taleyi ilə hələ də barışa bilmirəm. Allah rəhmət eləsin. Rəvan, çox istəyərdim ki, elə mahnını ifa eləsən. Çünki bu sujetdən sonra mən heç Gülnar xanım maması ilə tez-tez danışıram, o perimdədir. O xanım özü də iş adamdır. Tez-tez danışıram, o xanım inandırım ki, hər dəfə mənlə danışanda bir 10 dəqiqə, 15 dəqiqə ağlayır. Yəni, o qədər çox istəyirlər bu oğlan. Oğlanın özü də indi gördünüz ya, sujetdə göstərdiniz. Yəni, çox cavandı. Nə bilim, Allah rəhmət eləsin. Buna dözmək çətin bir Əlbəttə. Haldır. Ümumiyyətlə, gənclərin getməsi hər halda çox ağırdır. Efir vasitəsi ilə Günay bacımız, onun bacısına demək istəyirəm ki, möhkəm olsun ki, valideynlərinin dayağı olsun, həyata bağlasın onları. O da çökərsə, o zaman... Məncə çökməz, çünki çox güclü bir xanım olar. İnşallah. İnanıram. Buyur, Rəman. Səni məndən aldı Belim qırıldı ay oğul Dur çağırır atam səni Məzarından ver ay oğul Necə deyim anaya mən
yandı bağrım, oldu qara yasam gəl. Az qalıbdı mən özümü asam gəl. Gözüm qalıb qapıda bayram günü. Ham gəldi, sən də qayıtmusam gəl. Oğul gəl. Axı atan ölərsənsiz. Axı anan ölərsənsiz. Qayıtmusam. Qayıt. Mənə gəlir ki, bu təkcə bir nəfərə deyil. Çox ailələrə, çox insanlara, çox tamaşaçılarımıza təsir elədi. Çünki çoxlarının bəlkə də elə, nə bilim, belə bir mahnı keçdi ürəyindən. Dünyada miqren xəstəliyini müalicə edən yeganə həkim. Zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd. Priomium klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyanın Beynəlxalq OISKA təşkilatının üzvüdür. Bir şey var ki, illər öncə mahnıya fikir verilirdi. Amma son zamanlar sözlərə çox fikir verilir. Hı-hı. Mahnıdansa. Musiqinin özünə. Hə, musiqi də yaxşı olmalıdır, əlbəttə ki, sözlərə Təbii. Çox fikir verilir. Nədə fikir vermişəm? Bu son zamanlar bu baxışları çox olan mahnılara baxıram. Orada sözlər sadə olmalıdır ki, insanlar onu sevsin. Yəni başa düşsünlər ki, burada nədən nə deyilir. Sözləri qəliz olan mahnıya heç qulaq asmırlar, belə deyək. Ona görə də... Aytaç, mahnı təqdim olan anda daha çox söz mü səni çəkir, yoxsa musiqi mi? Sözlər. Yoxsa hə, bugün bu mahnı sevilə bilər deyə? Sözlər. Yəni, birdən ola bilər ki, sözlər çox gözəl olsun, amma bugünün ritminə uyğun olmaya bilər, yəni. Yox, əslində, mənim üçün önəmli sözlərdir. Danışmağa dilin də gəlmirsə danışma, danışma onda. Çünki nə qədər danışmayacaqsan, o qədər bəlkə də sənin fikrin, sözün dəyərli olacaq. Danışanda biraz ucuzluğu olur axı, elə deyil mi? Baxır nə danışırsan da? Baxır nə danışırsan? Baxır necə danışırsan? Elə isə mən Gülnar xanıma demək istəyirəm ki, Gülnar xanım, siz danışın. Çünki ötən proqramımızda siz çıxış eləyəndə, belə deyək də, yetərincə bizə zənglər oldu və həqiqətən də bu qeyd elədiyimiz aparatla əlaqədar, üzgərilmə aparatı ilə əlaqədar suallar oldu. Çünki nədən bugün yetərincə estetik əməliyyat eləyən həkimlər var ki, onlar əməliyyatda üzgərilməni edirlər və bu da heç də çox ucuz qiymətə deyil, özünüz də yəqin gözəl bilirsiniz. Amma sizdə isə kəsiksiz, qansız bir ağrısız, azca ağrı təbii ki olmalıdır. Cüzi ağrı olmalıdır və təbii ki. Və qiymət də o əməliyyat qədər baha deyil. Xeyr, baha deyil. Gələn verilişlərin birində biz aparatı, cihazımızı söz vermişdim. İndi bu karantin rejimi ilə əlaqəli olaraq mən avadanlığı buraya gətirə bilmədim. Bəli. İnşallah. Daha sonraki verilişlərdə gətirəcəm. Bəli, bizim bu cihazımız Bakıda demək olar ki, sayılacaq dərəcədədir, çox az dərəcədədir. Çünki cihaz özü çox böyük gücə sahibdir. Heç bir ağrı hiss etmək. Ağrı olur, lakin o dərəcədə nə keydici vasitələrdən istifadə olunmur və ya yəni o qədər insanı yoracaq qədər bir ağrı hiss olunmadan üzdə olan sallaqlıqları aradan qaldırır. Üzdə kəsiksiz, qansız, üzdə qadınların, xanımlarımızın üzündə yaranan kompleksləri
aradan qaldırır. Gözaltına da mı aiddir? Xeyr, gözaltına aid deyil. Ən çox istifadə olunan nahiyələr buxaq, çənə, üz nahiyə, buxaq. Çənə, buxaq nahiyələridir. Bəli, sallaqlığı... Bir de bu hissələr olur da. Bəli, bəli. Ağız, burun, burun üç bucağında olan qırışları aradan qaldırır. Bu göz ətrafı və belə desək, hər kəsin söylədiyi kimi göz ətrafında olan qazayağı qırışlar deyilir. Yəni onlara aid deyil, alın qırışlarına aid deyil. Yalnız əməliyyat vasitəsilə aradan qalxacaq üz sallaqlıqlarının bərpası üçün nəzərdə tutulur. Çünki dərinin smaskatına təsir edərək ümumi sallaqlığı aradan qaldırır. Bu prosedurda HIFU smart lifting prosedurunda isə dəri preslənərək dəri tikilir. Epidermis termoqatları bir-birinə preslənərək sallanmanın qarşısını alır və 3 ay sonra yenidən təkrarlanaraq prosedurun qalma müddətini 1 ilə qədər uzatmaq mümkündür. Ya korreksiya olunur 3 aydan sonra. Bəli, korreksiya olunur. Təəssüflər olsun ki, illər öncə biopolimerdən, yəni suni gellərdən istifadə etmiş xanımlar müraciət edirlər və biz onlara heç bir kömək göstərə bilmirik. Ha, gel istifadə edənlər müraciət edə bilməz. Gellər bildiyimiz kimi iki cürdür. Suni gel, təbii gel. Keçmiş ötən verilişlərimizdə də bu haqda danışdıq. Lakin təbii gel olarsa xanımın üzündə bu prosedurdan istifadə edəriksə, təbii gel parçalanaraq orqanizmdən ixrac olur, gedir. Yəni, bu cihaz öz şuasını, effektini, nəticəni dəriyə təmas etdikdə, o zaman təbii gel hialuron turşusu olduğu üçün orqanizmdən, yəni cihaz onu parçalayaraq məhv edir. Lakin suni gellərə heç bir təsir göstərmir. Yoktur. Hətta o nəticə belə vermir. Yenə vurğuluyuram, əgər gel olarsa, gel təbii gel olarsa, bu cihaz onu məhv edəcək, parçalayacaq. Hətta üzdə saplarla gərilmə varsa, cihaz onu da məhv eləməyə qadir, gücə qadirdir. Lakin suni gelə heç bir şey etmək mümkün deyil. Hətta onlar mikro əməliyyatlarla belə aradan qalxmır. Onların verdiyi fəsadlar nə ki, bizim bu... O oradan çıxarılmalıdır ondan sonra. Çıxarılmalıdır ondan sonra, lakin iş çıxarıldıqda da bir iş, bir proses baş vermir. Demək istəyirik ki, bu süni gellərə filanlara üst qaçmayın, tutmayın. Qaçmayın, qaçmayın. Və elə mən sizin, çünki mən hələ... nə deyim, bu haqda mənim çox geniş məlumatım olmadığına görə. İnşallah mən sizi bir gün dəvət edəcəm, karantin aha. aradan qalxsın, mən sizi dəvət edəyim. Yəni, mən də o aparatdan keçə bilərəm. Məmnuniyyətlə, heç qorxmadan məmnuniyyətlə. Amma Günar xanım, deyim ki, mən üzümə hələ indiyə qədər heç vaxt heç nə etməmişəm. O təbii vasitə sayılır, yəni heç bir dolğudan, prosedurdan, heç nədən istifadə olunmadan üzdə dəyişikliklər özünü göstərməkdə olur. Və elə isə mən sizə əlaqə nömrələrini qeyd edeyim. Ümumiyyətlə, Gülnar xanım haqqında biraz məlumat verim ki, Modern Estetik Mərkəzinin rəhbəridir Gülnar xanım. Sahibkar Qadınlar Assosiasiyasının daimi üzvüdür. Alış Media qrupunun da direktorudur. Və bu Modern Estetik Mərkəzi haqqında isə bunu qeyd edeyim ki, bu mərkəz bütün kosmetoloji prosedurlar aparırlar. Həmçinin burada fitness mərkəzi də fəaliyyət göstərir, lazer xidmətləri var və ən əsası, artıq biz geniş danışdıq burada, əməliyyatsız üz gərilmə aparatı var ki, xanımların problemlisiz, bütün problemlərini, yəni onları problemsiz edəcəklər, bütün problemləri həll olunur, özü kəsiksiz, qansız, ağrısız, amma ağrı biraz olur da, mümkün deyil məncə ağrısız olsun və bütün bunların hamısı aradan qaldırılır. Əlaqə nömrəsi 055-224-74-11. İnstagramda da məlumat almaq istəsəz, Modern Estetik, Alışova, Gülnar. Yazsanız yetər məncə. Səhnədəyəm, mən daha, nə bilim, yaraşıqlım və yaxud da ki, mən daha xarizmatik olum deyə o cür edənlər var. Sizə müraciət edənlər yəqin ki, yetərincədir. Bizə müraciət eləyənlər təbii ki, yetərincədir. Düzdür, problemdən dolayı da müraciətlər hədsiz dərəcədə çoxdur. Və gündəlik, yəni həyat rejiminə baxaraq, hər kəs də var, məndə də olsun deyərək müraciət eləyənlər. Hətta. Hətta. Lakin... Elə kişilər var ki, qadınlardan çox gedir. Bəli, bəli, səhnə insanlarından da. Biz bu barədə həddindən artıq, yəni... Elələri var ki... Amma sən nə zamansa sadəcə olaraq efirdəyəm, səhnədəyəm deyə edərdin mi? Neyinə məliyəm ki, mən birdən baxın eləyim. Biraz gözümün altında qaralığı var, indi onu da əlin edim. O da
İndi kişi siması dolmalıdır. Hələ ki yox, amma tam nəsə lazım olarsa yüngül var. Mən öz fikrimi vurğuluyum, Sayğın. Buyurun. Yəni, mən desək, tamamilə etiraz edirəm. Öz yəni özümə qaldıqda nə olsun mənim sənətimdir, işimdir, gücümdür. Sevirəm, sənətimi sevirəm və sənətimi irəli aparmaq üçün nə lazımsa edəcəm. Hətta inşallah gələcəkki illərdə şöbələrimizi də yaratmaq fikrim var. İnşallah. İki şöbəmiz artıq fəaliyyətdədir. Daha genişləndirəcəm, çoxaldıcam. Lakin nə olsun ki, hər şeyin düzünə qaldıqda mən özüm kişilərin gəlməsinin tamamilə protif əleyhinəyəm. Düzdür, saç tökülməsi üçün gələ bilərlər, hər hansı bir baxım üçün gələ bilərlər. Lakin kişi kişi simasında olmalıdır. Mən də elə saçı deyəcəkdim, heç açdırdınız məni. Saçı gələ bilər, saçı gəlmək olar, bəli. Kişinin kişi siması olmalıdır. Bəli. Amma mən düşünürəm ki, nə edirsən et, təbii, özü təbii. Əlbəttə ki, baxmalısan. Amma baxmasan, yaş özün göstərir, baxmasan. Ona görə də baxmaq lazımdır, bəli, getmək lazımdır. Xanımlara... Axırı ki, hər birimizin işi bizdən keçəcək. Onlar da yaxşı eləmir də, getdikcə daha da pis eləyir. Onun gözəlliyi fəsadları itirir, var. Bəli, fəsadlar. Xanımlarımıza ev şəraitində bir, hər kəs edə biləcəyi bir maskanı məsləhət görərdim. Təbii ki, makyajdan hər birimizin üzü, üzlərimiz də porolar əmələ gəlir, üzləri də yorğunluqlar aradan qaldırmaq üçün ev şəraitində mən deyərdim, istifadə etsin boranıdan. Boranı süddə qaynadaraq, bir dili boranı 100 qram süddə qaynadaraq, sonra əzilmiş məhlulu üz dərisinə qoyaq, püre halına bəli salaraq üzdə olan yorğunluqları, poraları aradan qaldıra bilərlər. Sadə. Elə bir yüngül, bir yüngül formada bir maska söylədim ki, yəni bunu hər bir xanım ev şəraitində edə bilsin. Təşəkkür edirəm, minnətdaram və sizin hər birinizə minnətdaram təbii ki. Çox sağ olun. Və Aytaç istənilən bir ifa və bu arada qeyd edeyim ki, Aytaç xanımdan bir ifa alacaq və yenidən birlikdəyik. Buyurun. Dünyada miqrek xəstəliyini müalicə edən yeganə həkim. Zob xəstəliyini qurbağa ilə, revmatizm, allergiya, babasil, cinsi zəiflik, astıxandroz, ürək damar və digər xəstəlikləri təbii üsulla müalicə edən doktor Seyfəddin Əsəd. Priomium klinikasının təbii üsulla müalicə mərkəzində xidmətinizdədir. Miqrendən və revmatizmdən əziyyət çəkənlər Seyfəddin Əsədə müraciət etsəniz, tam müalicə alarsınız. Qeyd edək ki, doktor Seyfəddin Əsəd UNESCO təşkilatının üzvü, Dünya Tibb Təbabətinin üzvü və Yaponiyanın Beynəlxalq OISKA təşkilatının üzvüdür.
proqram davam edir və indi də başqa bir qonaqlarımız var. Bu qonaqlarımdan birincisini dəvət edeyim ilk öncə. Hazırsan DJ? Elə isə məqsəd məntiq. Necəsiz? Mən istərdim ki, mikrofonu götürəsiz ilk olaraq ifanızı. Ondan sonra isə digər bir qonağımız var, onu dəvət edəcəm. Təqdim edeyim. Söz buyurun. Özümə aiddir. Aranjman İlkin Həsən. İlkin. İlkin də salamlayır. Sənə görə mən gəlir. Buyurun.
Teşekkürler, teşekkürler Məqsud. Buyurun, əyləşin. Və mən növbəti qonağımı dəvət eləmək istəyirəm. Yaxşı tanıdığınız, bildiyiniz, onun məsləhətlərindən, tövsiyələrindən bəhrələndiyiniz bir psixoloqumuz var. NLP üzrə masterimiz Babək Bayramov. Xoş gördük. Elə studiyaya qapı açılan kimi, içəri girən kimi qəribə bir belə pozitivlik gəlir. Elə deyil mi? Təşəkkür edirəm. Və həqiqətən də bu pozitivliyinizi qoruyub saxlamağı sizə arzu edirəm. Və çünki bu pozitivliyinizi siz tamaşaçılarımıza ötürürsünüz. Bu çox böyük bir şeydir. Təşəkkür edirəm Sayqa xanım. Sizi, dəyərli sənətçilərimizi, qonaqlarımızı salamlayıram. Hər kəsə mükəmməl bir həyat, doyumlu münasibətlər, iş həyatında uğurlar və sağlam psixologiya arzulayıram. Təşəkkür edirəm. Əgər mən sual versəm ki, ümumiyyətlə, sevgi nədir? Siz biraz bundan öncə dediniz ki, mən həqiqətən çox bağlanmışam öz işimə, çox sevirəm. Müğənni deyir, çox sevməsəm, mahnımı sevə bilməsəm, mən ifa edə bilmərəm. Belə izah eləyək ki, sevgi bütün duyğuların başında gələn ali bir duyğu olaraq hər zaman, bütün zamanlarda qəbul olunmuşdur. Hətta şairlər buna şeirlər yazıb, dastanlar hamısı şeirlə, sevgi ilə əlaqədir. İnsan fəaliyyətinin istənilən növünü götürsək, sevgi sonunda yoxdursa, onun mənasız hesab elmişik. Buradakı 90%. Tam şəkildə, mən bugünlərə yoldaşlar burada sadaladıqları kimi, məsələn, insan başqa bir cinsə olan hisslərini sevgi olaraq adlandıra bilər. Və yaxud da ki, ali dəyərləri sevgi ilə şərtləndirə bilər. Anıya sevgi, vətənə sevgi və yaxud da ki, kitaba sevgi və yaxud da hər hansısa bir aktivitələri, fəaliyyəti sevgi ilə əlaqələndirə bilər. Məsələn, qolf oynamağı sevirəm, balıq tutmağı sevirəm, gəzməyi çıxmağı sevirəm. Ümumiyyətlə, sevgi anlayışını o qədər ümumiləşdiriblər ki, ancaq insandan insana olan sevgini götürəndə bu mərhələli şəkildə olan bir prosesdir. Birinci gəlir eşq. Eşq sözü ümumiyyətlə, ərəb dilindən gəlmə sarmaşıq növüdür. Yəni, o qədər möhkəm sarılır ki, bir-birinə. Və bütün canlılarda eşq var. Sadəcə insanda deyil. Çünki dünyanın bioloji dövriyyəsini təmin eləmək üçün cinslər arasında cazibənin olması lazımdır. Və bunun üçün də, əgər olmasa, insanın və yaxud da ki, bitkilərin eyni zamanda bütün varlıqların kökü kəsilər. Və bu bioloji dövriyyə üçün lazım olan bir şeydir. Amma zaman keçdikcə, bir 6-7 ay müddətində bu bir dəyər olaraq formalaşdırılır. Oxşar, bənzər, ortaq sahələr formalaşır və bunun adına biz sevgi deyirik. Sevginin eşqdən fərqi bundan ibarət ki, eşqin içində ancaq duyğular var. Sevginin içərisində amma duyğu ilə məntiqin qarışığı var desək, daha effektiv ola bilər. Sonra ardı öyrəşmək gəlir. Bilirsiniz, öyrəşmək dediyimiz artıq davranış qəliplərinə girir. Çünki biz davranışlarımızı davamlı olaraq dəyişdirmərik. Bugün elədiklərimizi sabah eləyərik, dünən elədiklərimizi bugün eləyərik. İnsan bir şeyə öyrəşirsə, eynilik formalaşır. Çünki bunun kökündə dayanan duyğunun adı güvəndir. İnsan bilinən bir şeyə güvənər. Bilinməyən bir şeydən qaçarıq hər zaman. Xaos yarana. Ümumiyyətlə, bir partnyora öyrəşmək də buna bənziyir. Hər hansısa bir əşyaya öyrəşmək, məkana öyrəşmək kimi. Ancaq arada cazibənin formalaşması, bir növ bağların formalaşması dünyanın dövriyyəsini təmin eləmək üçündür. Əgər insanlar arasında cazibə olmazsa, ailələr qurulmaz, sevgilər yaranmaz, şirkətlər qurulmaz. Bütün hallarda dostun dostu olan sevgisi, insanın anıya olan sevgisi və insanın hər hansısa bir sahəyə özünü həsr elə eləməsini də sevgi olaraq adlandıra bilər. Babəmən, bunlar gözəl deyə, yaxşıdır. Amma o, məsələn, sevginin biri-birilərinə olan sevgisi deyirsə, onlar bir-birilərinə necə bilsinlər ki, necə tanısınlar bir-birilərini? Sevirlər, öyrəşiblər, çox istəyirlər, onu müəyyən etmək. Bu, məhz həmin sevgidir. Anladınız? Burada bir məqam var ki... Yoxsa elə mən durum elə yoldan keçən mən sevgi olmur ki, onu necə tanımalıyam ki, məhz mənim sevgimə layiq olan insan budur. Burada çox kritik bir nöqtə var. İnsan ilk növbədə olaraq, vizual olaraq cazibə obyektinə baxır və içində bir duyğu hiss eləyir. Buna kinestetik şərtləndirmə deyirik və insan hissləri əsasında bilir ki, bunu sevir. İkinci bir tərəfdən də ki, hər şeyin kökündə dayanan məsələ anlayışdır. Əvvəl anlamalıyıq, sonra anlaşılmalıyıq. O zaman insanlara ego burada imkan vermir. O məni başa düşsün, mən onu xeyri ola başa düşsün.
düşməliyəm. Və nəticə etibarilə münasibətlər gedərək korlanmağa başlayır. Bəli. Çünki ortaq dəyərlər var. Baxın, iki tərəf danışır. Mübahisə eləyən iki tərəfin ikisinə də diqqət eləsəniz, görərsiniz ki, ikisi də işin xeyrinə danışır. Ancaq proseslərə fərqli-fərqli rakurslardan baxdıqları üçün fərqli məqamlar ortaya çıxarda bilirlər. Və cəhənnəmə gedən bütün yollar pozitiv niyyət daşları ilə hörülmüş olur. Hər halda davranışlar negatif olsa da altındakı niyyət pozitiv olur. Bu biri o birisinə qışqıranda nə eləmək istəyir? Mən deyə bilər ki, o məni saymadı. Amma o biri tərəfdən fikirləşir ki... Ya da sübut eləmək istəyir. Fikirləşir ki, mən ona başa salmalıyam ki, haqq yolu budur. Ha. Yəni, davranış başqadır, niyyət başqadır. Bu məqamlar çıxır ortaya. Ha. Bilsiniz necədir? Bir həqiqət, mütləq həqiqət yoxdur. Hər insanın öz həqiqəti var. Biz elə bilirik ki, biz həqiqətlər dünyasında yaşayırıq. Amma istənilən bir prosesə baxanda, yəni bir konsertə gedəndə, bir toya gedəndə, biri deyir ki, bu super idi, o birisi deyir, normal idi, biri deyir, o qədər yəni, də xoşuma gəlmədi. Hərənin özünün həqiqəti var. Hərənin özünün həqiqəti var. Partnyorlar beyinlərində xüsusi olaraq bu şirin sevgi nağıllarındakı kimi obrazlar yaradırlar və hesab edirlər ki, münasibətləri bu şəkildə davam eləyəcək. Və mən ona belə deyəcəm, o mənə bu şəkildə deyəcək. Çünki insanlar bir ailədən gəlirlər, bir toplumdan gəlirlər və bununla bağlı həqiqətləri öyrənirlər. Əsl kişi necə olmalıdır, qadın necə olmalıdır, qaynana necə davranmalıdır. Bu modellərlə gedir başqa bir insanla münasibət qurur, onun da beynində var. Onun da beynində əsl kişi, əsl qadın, əsl qaynana modelləri var, ancaq bunların arasında fərqlər var. Yəni, biz öz ailəmizdə belə görmüşük, deyir. Yəni, sizin ailənizdə gördükləriniz həqiqət olduğunu hardan bilirsən ki? Sən bunu bildiyinə görə bu həqiqətdimi? Deyil. Sadəcə sənin həqiqətindir. Biz fərdi həqiqətləri universal həqiqət olaraq qəbul eləyirik çox zaman və burada da yanlışa yol verir. Qarşı tərəfə hörmət eləmək üçün onun dünyasını anlamağın lazımdır. Onun dəyərlərinin nə olduğunu bilməyin lazımdır. Nəyə önəm verir, nəyə önəm vermir. Bunu anlamağın lazımdır. Ola bilsin ki, sənin üçün biznes birinci yerdədir, sevgi ikinci yerdədir. O, qarşı tərəf üçün sevgi birinci yerdədir, rahatlıq ikinci yerdədir, güvən üçüncü yerdədir. Anladım, anladım Babək müəllim. Amma bunlar necə... Mən düşünürəm necə... ki, sevgi haqqında anlatmanı Babək müəllimdən yaxşı heç kim verməyəcək. Heç kim verə bilməz. Və mən heç kimdən eşitməyəcəm, sizi alqışdırıram, çox sağ olun. Yəni, çox, çox yüksək sevədə anlatım. Amma bir şey var, bir şey var beynimdə. Hələ bu arasında ki, Babək effekti, istədiyin effekti ala biləsən, effekt güclü olsun. Baxın, burada bir məsələ çünki var. Çünki dediniz axı, ayrı-ayrı dünyanın adamları və bu ailədə də o bildikləri ötürülür övladlara, övladlar da gedir digər ailələrə, yəni bu baxımdan. Burada kritik nöqtə var. Biz nəyin doğru, nəyin yanlış olduğunu bilmirik. Yəni, həqiqətin nə olduğunu bilmirik, ancaq işə yarayan modellər var. Yəni, müəyyən davranış şəkilləri var ki, bunlar işə yarayır, müəyyən davranış şəkilləri işə yaramır. Məsələn, müəyyən bir davranış şəkli, məsələn, Gülnar xanımdan işə yarayır, ola bilsin ki, Sabina xanımdan işə yaramır. Çünki insanların həqiqətləri fərqlidir, dünyaya baxışları fərqlidir. Doğru. Və Gary Chapman adında bir şəxsin bir gözəl, bestseller olmuş bir kitabı var. Five Languages of Love, yəni sevginin 5 dili adında. Bu hesab eləyir ki, Gary Chapman modelinə görə sevginin 5 dənə dili var. İnsanlar 5 dildə bir-birlərinə sevgi ötürürlər, sevgi alırlar. Məsələn, birinci növbədə hədiyyə vermək, ikinci xidmət davranışları, üçüncü bərabər zaman keçirtməkdir. Dördüncü dəstəkləyici sözlərdir. Baxın, bu beşincini də deyəcəm, burada bir məqam var. Tutalım ki, insan sevgini o zaman anlayır ki, bərabər zaman keçirdirlər bir yerdə. Digəri isə hədiyyə olarsa o zaman anlaya bilir. Başqa biri isə bir sözlər söylənilməlidir. Bəzən insanlar olur ki, görürsünüz ki, səni sevirəm sözünü dəfələrlə eşitmək istəyir. Hə, deyirlər, qadınlar qulağı ilə. O qarşı tərəfdəki, əgər... Beşinci olaraq sevgi dili toxunma təmasıdırsa, toxunma təması olan insana hekayələr parçala xeyri yoxdur. Bir tumar, bir sığal ondan daha yaxşıdır. Fikrimi zahir eləyə bilirəm. Və o zaman deyəndə ki, məni sevirsən mi, məni sevirsən mi, bu da əgər bu sevgi dilindən istifadə eləmirsə, agresiv reaksiya verə bilər. Sənə bir sözü demişəm bir dəfə o vaxtdır, day deməyəcəm. Yəni, adamın sözü bir olar. Yəni, bu cür nə bir yanaşmalar sərgiləyə bilirlər. Və münasibətləri mikroskop altına gətirib, incəliklərinə baxanda çox məqamlar çıxa bilir ortaya.
Pozulmasına geldikdə bir adamla dalaşır, dalaşdığı zaman Pavlov effekti yaranır. Üzünə baxır, o sıxıntılı duyğuları hiss eləyir. Sonra ayrı zaman o üzü xatırlayanda o duyğunu təzdən hiss eləyir. Nəyə görə? Baxın, bir dənə sözünüzü kəsirəm. Çünki bir zamanlar onsuz bir saniyəm keçə bilməz, nəfəs ala bilmərəm deyə sevən insanlar bir müddətdən sonra bir də görsən münasibətlər korlanır. Mən bir sualım bu münasibətləri, bu münasibətləri yəni nədən korlanır? Kökündə nə durur? Baxın, anlaşılmazlıqlar var. Bir Molla Nəsrəddin. Maska. Maska. Molla Nəsrəddin dul bir xanımla evlənir. Xanım da ki, hər zaman köhnə ərindən sitatlar gətirərmiş. Rəhmətlik belə eləyərdi, rəhmətlik belə eləyərdi. Bir günlərdə uzanırlar bir yerdə, bərabər uzandıqları zaman, yenə rəhmətlik belə eləyərdi deyəndə, Molla çiyini ilə, qıcıq olur axı hər dəfə, çiyini ilə necə olursa arvad düşür yerə. Durur ki, ay kişi, neynirsən? Deyir ki, ay kişi, ay arvad, sən, mən, bir də rəhmətlik buraya yerləşmirik. Yəni, məsələ burasındadır ki, prosesləri qarşı tərəfi sən qıcıqlandıra danışırsan, ünsiyyətə girirsən, amma fərqində belə deyirsən ki, bir vedrə ənzəri zayiləmirsən orada. Məsələ burasındadır. Yəni, insanlar bir-birini anlamağı. Bir sual verəcəm, Babək mənim. Buyurun, buyurun. Buyurun, buyurun. Bir problem də var, Babək mənim. Məsələn, kimləsə tanış olursan, özümü demirəm, indi deyəcəklə, yəni başlamışsan, yox. Bir dostumu deyirəm. Qətiyyən, bir dostumu. İlk növbədə o xanım tam başqa cürədir. Amma mən bunu kişilərə də aid edirəm. Sonra bir müddətdən sonra baxırsan ki, bunun xəsəti tam başqaymış, özünü gizlədirmiş, yəni cildə girilmiş. Bunu necə bilmək olar ki, bu cilddədir? Yəni, nə yoluna? Bu hamı üçün maraqlıdır. Burada bir də diqqətinizi çəkəcəyimiz məqamlar kimliklərdir. Bizim hər birimizin kimliklərimiz var. Biz dünyanı necə qavrayırıq? Bax, hal-hazırda Sayqa xanımın verilişindəyik, dünyanın içindəyik. Bizim dünyamız nədir? Bu studiya, düzdür. Deməli, bura nə deyirik? Bura mühit deyirik. Evə gedirsiniz, ev də dünyada, amma başqa mühitdir. Stadionda biz başqa bir mühitdə oluruq. Valideyninizin yanında başqa bir mühitdə olursunuz. Yəni, hər bir insan fərqli-fərqli mühitlərdə, dünyanı qlobus halında görmürük ki, mühitlər şəklində görürük. Bu, indi o suala gəlirəm deyə kritik olaraq məqamlar var. Və hər mühitdə də konkret kimliyimiz var. Burada, məsəl üçün, ekspert kimliyindəyəm. Məsəl üçün, övladınızın yanında ata kimliyində olursunuz. Atanızın yanında övlad kimliyində olursunuz. Stadionda azarkeş kimliyində olursunuz. Həkimin yanında pasiyent kimliyində olursunuz. Və hər kimliyin konkret davranışları var. Məsələn, iki nəfər tanış olanda bir-birlərinə təzə tanışlıq kimliklərində olurlar, yad kimliyində olurlar. Ondan sonra kimlik dəyişir, sevgili kimliyinə gedəndə sevgilinin davranışları başqadır. Çünki adamın beynində var ki, sevgili bu cür davranmalıdır. Bunları eləməlidir, bunları eləməməlidir. Kimlik bəzi davranışları sənə qadağan eləyir, bəzi davranışları icazə verir. Məsələn üçün, sevgilinizin yanında olmazsa olmaz dediyiniz mütləq eləyəcəyiniz şey atanızın yanında konkret qadağan oluna bilən bir davranış ola bilir. Yəni, bu nöqtə-i nəzərdə artıq evliliyə gələndə onda bir kimlikdə dəyişilir, tamam fərqli davranışlar meydana çıxır. O deməkdən siz insanı tanımamışsınız, siz insanı başqa kimlikdə tanımışsınız, başqa kimlikdə, sonra kimlik dəyişəndən sonra orada sistem error verir bir yerdə. Baxın, burada bir məqam var. Tutalım ki, işə götürən adamlarda da, biznes dünyasında da bu baş verə bilir. Məsəl üçün, işçi biznesmendir, Daysoğlu ilə də münasibəti yaxşıdır, uşaqlıqdan bəri görür, işi gücü yoxdur, götürür yanına işlədir, işi bir az keçəndən sonra görür ki, iş sat bacarmır bu. Bir az da, bir 3-4 ayda yola verir, axırda elə bir qrubu səhvə, yəni kobud bir səhvə yol verir ki, onu işdən çıxardır. Cəmaat da bunu deyir ki, Dayısıoğlun yola verə bilmədi. Amma məsələ buradadır ki, bu Dayıoğlu kimliyində superdir. Amma menedjer kimliyində sıfırdır. Məsələ burasındadır. Nə insanlar kimlikləri qarışdırırlar və bütün problemlərinizin kökündə də kimlik qarışdırmaqdan çıxır. Əgər biz... Və bunun kökündə budur. Budur. Bəli. Elə deyil mi? Tam şəkildə. Və mən bu arada demək istəyirəm ki, hər dəfə bizdə bir mövzular olur. Amma təbii ki, Babək müəllim
Hal-hazırda bu karantinle əlaqədar online da sizin köməyinizə gələ bilir, dəstək ola bilir sizə. Və nəinki bu cür söhbətlər, hər hansı bir münasibətlər, psixoloji sıxıntılarınız varsa və yaxud da ki, məsələn, hər hansı bir fobiyanı, bir qorxunu 15 dəqiqə, negativ bir xatirəni silmək üçün 5 dəqiqə, imtihan həyəcanı və yaxud da ki, digər bir həyəcanı aradan qaldırmaq üçün 20 dəqiqə qədərində bir vaxt ərzində bunların hamısını qısa bir vaxt ərzində yox edə bilir. Ola bilər ki, hər hansı bir kimdəsə nəsə ola bilər və bununla əlaqədar da müraciət eləmək istəyər. Mən ünvanı demək istəyirəm, İçəri şəhərdə yerləşir, Böyük Qala 22-də. Amma hal-hazırda təbii ki, bu karantin məsələlərinə əlaqədar təbii ki, daha çox telefon əlaqəsi saxlamaq lazımdır ki, onlayınla sizə belə deyirlər də çata bilsin, onlar öz sözlərini sizə deyə bilsinlər. Ona görə əlaqə nömrəsini demək istəyirəm. 012-409-2582 və yaxud da 055-342-3043. Məhz bu nömrələrlə siz Babək müəllimlə əlaqə saxlaya bilərsiniz. Hər hansı bir sıxıntınız varsa, mən inanıram ki, həmin dəqiqədə onu çözməyiniz mümkün olacaq. Çünki Babək müəllimə mən inanıram. Mənim özümün qorxu fobiyam vardı. Bir 15 dəqiqə ərzində mən o fobiyadan, 4 il ərzində əziyyət çəkdiyim fobiyadan 15 dəqiqə ərzində artıq nöqtəsini... Ondan sonra olmayıb. Yalnız da divanda oturanda belə, arxada boşluq, bir de narahatçıq. Boşluq gördüm, hə, amma indi isə heç bir qorxu filan heç nə yoxdur. Son sizə bir sualım da var. Çox istəyərdim ki, qısa və konkret bunu tamaşaçılarımızın nəzərinə çatdırasınız ki, münasibətlərdən danışıq, sevgidən danışıq, əlaqələrdən başlanma, nəticə filan, həmisi. Amma bu münasibətlərin problemlərinin sürətli həllini necə nail olmaq olar? Bəli, burada kritik nöqtə sürətdədir. Çünki klasik psixoterapiya ilə bizim apardığımız işlərin arasındakı fərq zaten buradadır. Məsələ nədən ibarətdir? Bir var ki, məsələnin hər hansısa bir hekayə yönündən baxasan. Kim düz elədi, kim səhv elədi bu nöqtəyi nəzərdən. Bir də var, məsələnin strukturuna baxasan. Çünki insan var, məsələn, deyək ki, işgüzar kimlikdə superdir, amma ki, evə gələndə artıq depresiya düşür. Evdə depresiyadadır, işdə amma optimizmdədir. Artıq saat 6 yaxınlaşdıqca yavaş-yavaş evə gedəcəyini düşünür. Həmin xoşa gəlməz kliplər gözünün qabağına gəlir. Ünsiyyət şəkli, partnyorda əgər qıcığı varsa olar və yavaş-yavaş o sıxıntılar başlayır. Evə girəndə artıq depressiv bir halda daxil olmuş olur. Məsələ nədir? İnsanların düşüncələrini dəyişdirməklə münasibətlərini dəyişdirmək mümkündür. Çünki, baxın, bugünləri qızların çoxsunda, ərə gedən qızların çoxsunda qaynana xoxu var. Qaynananı eliblər xoxan. Niyə? Çünki başqalarından eşidirlər ki, qaynanan belə elədi, qaynanan belə. Qaynanan haqqında o qədər negativ şəkildə fikirləşirlər ki, və gözlənti də özü-özünü doğruldur. Çünki bir insan başqa bir insana əgər bu sıxıntılı bir vəziyyətdə baxırsa, avtomatik olaraq onu da onda yaradır. Qarşı tərəf şuuraltı olaraq bunu hiss eləyir, başlayır davranışlarını dəyişdirməyə, sən də onunla o şəkildə dəyişirsən. Və nəticə etibarı ilə neynirik? Burada kritik nöqtə nədir? Məsələ odur ki, biz onun beynində olan bütün düşüncələri neytrallaşdırırıq, negativlərin, hamısını, travmaların təmizləyirik. Bu dəqiqələr ərzində baş verən bir şeydir. Onu qeyd elədim mən onu. İkinci bir tərəfdən də ki, bunları yox elədin, amma yerinə yaxşısını da qoymaq lazımdır. O zaman yeni strategiyalar şərtləndiririk. Bunun da adı modelləmədir, neyro-assosiativ şərtləndirmə. Çünki insan bilmədiyi davranışı həyata keçirməz. Çünki baxırsan ki, bir adam qaynanası ilə və yaxud da ki, həyat yoldaşı ilə super davranır. Hətta lazım bir xalq arasında deyir, əlinin içində gəzdirir onu. Elə bir şəkildə münasibət səsləndirir ki, qarşı tərəf bunu könüllü olaraq yerinə yetirir. Amma sən bir söz deyən kimi acılayır. Niyə? Çünki sənin bəlkə deyiliş tərzində, bəlkə inanclarında, gözləntində, bədən dilindən verdiyin mesajda bunlar şuuraltı olur. Yəni, biz bir adama gülümsəyə bilirik. Ancaq siz hiss eləyirsinizmi ki, kimsə sizə qeyri-səmimi gülümsüyür? Eləyirsinizsə, qaynana da hiss eləyir, baldız da hiss eləyir, izah eləyə bilərmə? Yoldaş da hiss eləyir ki, burada ürəkdən gəlmir bu.
Tamam mı? Baxın, insanlar bədən dili və NLP təlimi keçməsələr də insanın proqramında var bədən dilini anlamaq. Diqqət eləmirlər sadəcə olaraq. Bunları mikroskop altına aldıqdan sonra bütün xaotik, biz buna xaos deyirik, əgər düşür. Xaotik məsələni nizamlı bir hala gətirib, davranışları şərtləndirdikdən sonra struktur tam hazır olur və münasibətlər ürək açacaq bir şəkildə, doyumlu şəkildə davam eləyir. Bu qədər rahat. Təşəkkür edirəm. Təşəkkür edirəm, çox sağ olun. Belə ki, sizə müraciət edənlər bir də artıq yeni ailə quracaq cütlüklər olmalıdır. Çünki hər kəsin valideyni var və ona münasibətdir. Təbii ki, mən əgər oğul böyütmüşəmsə, istəyirəm gəlinim mənə münasibətdə yaxşı olsun və yaxud da ki, mən əgər qız böyütmüşəmsə, istəyirəm ki, kürəkəm mənə doğrudan da dəyər versin, elə deyilmi? Bu çox önəm daşıyır. Buna görə də hal-hazırda doğrudur, karantinlə əlaqədar Babəh müəllim onlayn belə qəbullar da edir, amma inşallah ki, bu qısa bir müddətdən sonra Böyük Qala 22-yə geçsə, siz Babəh müəllimlə üzvə surət əyləşib və hansı sıxıntınız varsa onu aradan qaldıra bilərsiniz. Hələ isə əlaqə nömrəsini demək istəyirəm. 012-409-2582 və yaxud da 055-342-3043. Məhz bax bu nömrələrlə Babəh müəllimə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm, Babəh müəllim. Mən təşəkkür edirəm. Minnətdaram. Amma sualım sizədir. Baxın, sevgi ilə əlaqədar öz fikirlərinizi bildirdiniz. Amma siz mahnı ifa eləyəndə dediniz ki, mahnıların sözləri də musiqisi də mənim özümün aiddir. Yəni, siz digər başqa bir müğənnilərə də mahnı hədiyə edirsiniz və yaxud da ki, belə deyək də, komersiya xarakterli bu işlə də məşğulsuz ya yox? Bəli, təkliflər gəlir. Son zamanlar mən bir rəvayət yazmışdım. Qulluqçı qız, kasıb qızın həyatından bəhs olunan bir rəvayətdir. Artıq 3 milyon baxışı var, şükür Allaha, yəni çox baxılır. Ondan sonra mənə çox təkliflər oldu. Hətta 2-3 nəfər var ki, onun adına və yaxud atasının adına, birinin qardaşının adına rəvayət yazdırırlar. Və mahnı istəyirlər, mahnı da yazıram. Buyurun ifanızı.
buyurun. Müəllifin zəhmətimizi təqdim edeyim. Mahnı özümə aid, yəni söz musiqi. Aranjman Ələkbər Əhmədzadə. Təşəkkürlər. Hal-hazırda doğrudur, karantinlə əlaqədar Babək müəllim onlayn belə qəbullar da edir. Amma inşallah ki, bu qısa bir müddətdən sonra Böyük Qala 22-yə geçsə, siz Babək müəllimdən üzvə surət əyləşib və hansı sıxıntınız varsa onu aradan qaldıra bilərsiniz. Hələlisə əlaqə nömrəsini demək istəyirəm. 012-409-2582 və yaxud da 055-342-3043. Məhz bax bu nömrələrlə Babək müəllimə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm, Babək müəllim. Minnətdaram. Amma Gülnar xanım, mən bir demək istəyirəm. Sizdə bu modern estetik mərkəzində biz lazer aparatları haqqında dediyi, fitnessdən dediyi və əməliyyatsız belə üz gərilmə dediyi. Daha nə var sizdə? Hal-hazırda ən çox müraciətlər olur. Ümumiyyətcə, hal-hazırda yox, elə 4 fəslin 4-ündə də aknelər, üzdə olan aknelər həm yetkinlik devrinə çatmış, insanlar çox əziyyət çəkir, həm xanımlar, həm bəylər. Təbii ki, aknelər də növbə-növ olur. Yağlı dərlərdə baş verən, dərinin yağlılığından baş verən akne növləri var ki, bunlar yalnız dəridə quruluq prosesi yarandıqdan sonra aradan qalxa bilər. Elə bir akne növləri var ki, mədə bağırsaq pozğunluğundan əmələ gəlir. Bunlar hətta saç tökülmələrinə də gətirir, çıxardır. Bunların hər birinin müalicə üsulları bizdə həyatda sizdə ki, var. Bəli, bəli. Və elə ona görə də mən Modern Estetik Mərkəzini haqqında məlumat vermişdim və indi isə Instagram səhifəsini demək istəyirəm, Modern Estetik, Alışıva Gülnar. Bu səhifələrdə siz girə bilərsiniz, oradan məlumat ala bilərsiniz. Əlaqə nömrəsində demək istəyirəm ki, 055-224-74-11. Gülnar xanımın əlaqə nömrəsidir, əlaqə saxlaya bilərsiniz. Minnətdaram. Amma sonda, Rəvan, səndən lirik bir mahnı istəyirəm. Bugün nəysə lirik mahnılarımız çox oldu. Həm də çox gözəl-gözəl mahnılar dinlədik. Son bir mahnı da yenə səndən dinləyək.